Artısı bir iki, bir ay yarımdaki kameranga bağında oturup video çekmirem. Herkese selam. Yeni videoda her birimizi hoş gördük. Bu uzun zaman sonra, artık bir ay yarımdan sonra çektiğim ilk videodu. Bugün bu videoda sizinle bu bir ay yarım ərzində baş verenleri, başıma gelenleri, yaşadığım hastalığı ve size anlatmak istiyorum. Wonderful time of the day. It is sunset time. I'm at home and sun shining on my window, on my face. It is wonderful time of the day and there are lots of simple things that we can enjoy in our life. The simple things that sometimes we cannot even realize that they are big treasure of our lives until we lose them. Bu fikri deyəndən sonra və bu fikri deyərək video çəkəndən sonra başıma gələnlər həqiqətən də çox maraqlıdır. Çünki anlamış oldum ki, əslində o fikri söyləmiş olsam da bunu özümdə tətbiq etmirəm. Yəni bir şey itirənə kimi onun dəyərini bilmirəmmiş. Necə ki, gözüm infeksiya olana qədər. Deməli, bu nə vaxt başladı? İyulun 29-u səhərdən artıq gözümün altı qaşınmağa başladı. Hal-hazırda belə yəni biraz şiş görə bilər, qırmızılıq ola bilər. Onların hamısını sizə göstərəcəm. Gözümün bu hala necə gəlməsinə videonun sonunda inanın ki, çox təəccüblənəcəksiniz. Deməli, bütün hər şey iyulun 29-u başladı və o günü gözümün altı qaşınmağa başladı səhər durandan və o gün ortaya, axşama yaxın gözümün alt hissəsi tamamilə şişdi. Sizə bu videoda da şəkilləri qoyacam. Və öncədən demək istəyirəm ki, əgər qan olan bir şeylərə baxa bilmirsinizsə və s. ürəniniz zəifdirsə, o görüntüləri keçə bilərsiniz. Gözüm bu vəziyyətdə idi. İlk günü, axşama yaxın, 6-7 arası gözüm bu vəziyyətdə idi. Və həmin günü mənim dostlarım bizə gəlmişdi. Fərid, Əli və s. Və həmin günü biz əslində evdə parti kimi bir şey edəcəkdik, özümüz üçün əylənəcəkdik. Amma gəl gör ki, mənim gözüm çox pis bir vəziyyətə düşdü. Düz yenə oturduq, söhbət elədik, əyləndik və s. Amma təbii ki də dadını çıxara bilmədik. Bu bir qırağa və həmin günü yatdıq, həmin günü biz həkimə getmədik. Çox ciddi bir şey olacağını düşünmədim düzünü desəm. Və növbəti gün gözüm çox pis bir şəkildə şiş oyandım. Burası şəkillərini qoyacam. Doğrudan da gözüm çox pis vəziyyətdə idi və artıq ağrımağa belə, ağrılar belə başladı və dayanmadan gözümdən çirk axardı və çox iyrənc bir çirk axmağa başladı. Ondan sonra ayın 30-u biz axşama doğru gözüm daha pisləşdi və gözüm ağrımağa falan başladı, çirk artmağa başladı, gözümü aça bilmirdim, belə şiş belə artdı, gözüm qapanmışdı, şəkilləri yenə də qoyacam. Və həmin gün axşam biz Zərifə Əliyeva adına oftalmologiya mərkəzinə getdik və axşam növbəsində olan həkimin yanına getdik. Həkim yoxladı məni. Gözümü yoxladı və bir neçə dənə dərman yazdı. Mən tam olaraq demədi nə olduğunu, nə tər olduğunu, sadəcə səbəblərini soruşdu, neynədiniz və s. onlar soruşdu. Və yəni dəqiq bir şey mənə demədi. Yəni ki, həkim də ciddi bir şey olaraq qəbul eləməyib. Ona görə də bir-iki dənə dərman yazdı və biz evə qayıtdıq. Və həmin dərmanları o dəqiqə aldıq və həmin güncə başladıq dərmanları istifadə eləməyə. İstifadə elədik, amma heç bir xeyri yox idi. Həkimdən sonra biz evə qayıtdıq, 6 bazar və bayrama düşdü və mənə bizə dedi ki, bir də ikinci gün təzədən yoxlamağa gələrsən. Və həmin 2 gün ərzində mən dərmanlar tökdüm, amma yenə də gözümdən çox pis çirk axmağa davam edirdi və gözüm hər gün getdikcə daha da pisləşirdi. Hər gün deyirdim ki, hə, bugün ən pis vəziyyətdir, ucu sabahdan düzələcək və s. və s. Çox ciddi bir şey olduğunu əslində düşünmədik. Ta ki, bir gün gecə yatmamağa qədər. Mən 2 gün sonra gecə yata bilmədim heç cürə. Çünki gözümü qapadığım zaman gözümə iğnə kimi bir şey batır və təbii ki də bu şəkildə yuxun gəlmir və gözüm çox pis ağrımağa başladı və şişi vəbçə demirəm. Şişi gözümü aça bilmirəm, görməm gedib.
yani hiç ne görmürəm həmin gözlə, ancaq bu gözlə görürəm və burada da bu gözə çox yük düşdüyü üçün bu da istərsəməz yüklənir və bu da belə quruyur, eriyir və çox pis bir vəziyyətdə idi. Və mən ondan sonraki 2 gün ərzində gecə heç cür yata bilmədim. Yəni 2 gün ərzində 48 saat ya da ki daha çox 1 saat ərzində əsla və əsla 1 qram belə yuxu yatmadım. Geliyoruz. Nişanlın çirkin olacak. Valla. Gözümü açabilmiyorum. O birisi akşam artık dostumla gece saat 3'te 4'te oturup gülüp sohbet edirdik. Dedik ki yani neyin yapabilirdik artık hiçbirimiz yatabilmirik. Oturup sohbet edirdik. İkinci gün yatabilmeyden sonra artık hissiyatlarımı falan itirmeye başladım. Her geçen de derin sanki böyle sudaymış gibi böyle garibe bir his olur. Və beynini uca yığa bilmirsən, fikrini toparlaya bilmirsən, düşünə bilmirsən və çox pis bir vəziyyətdə olursan. Mama tələm-tələsik rayonundan gəldi, qaça-qaça rayonundan gəldi, çox qorxduq, həqiqətən gözüm uca feci bir vəziyyətdədir, gözümün içi şişib, qıp-qırmızı, gözüm görmür və gözümdən axan çirk gözümün içini doldurub, təmizləyirik, təzdən doldurur, təmizləyirik, təzdən doldurur və inanılmaz çox pis bir vəziyyətdir. Və biz ikinci gün həkimə getdik, ikinci gün həkimə getdik, ən pis Elə ən çox əsl hekayə elə orada başlayır. Çünki biz həkimə getdik. Həkim mənə baxdı, belə dedi ki, dedi çox gözün çox pis bir vəziyyətdədir və gözünü itirə bilərsən dedi. Və bunu dediyi zaman, yəni heç qorxmamışdım ona kimi. Əslində düzələcəyini ümid etmişdim, amma o zaman çox qorxdum. Mamanı vapça demirəm, mama vapça çox qorxdu. Və yəni hər bir an düşündüm ki, yəni doğrudan da mən gözümü itirə bilərəm. Və tez bir zamanda həkim tez müayinəyə başladı, gözümü təmizlədi, elədi, dərmanlar yazdı, evə gəldik, dərmanlar başladıq, iynə vurduq və s. Ondan sonraki bir 2-3 gün ərzində həmin həkimə getdiyim gün və ondan sonraki gün gözümün ən pis vəziyyəti idi. Yəni gözümü burada şəklini qoyacaq, inanılmaz bir vəziyyətdir. Gözümü aça bilmirəm, şişib, içi şişib. Anladınız mı? Yəni onu nətə anlata bilərəm, bilmirəm. 2 gün ərzində yenə çox pis bir vəziyyət oldu, amma çox şükür ki, gözümün o batma hissi azaldı və 3-cü gün gecə hardasa 2-3 saat yata bildim. Yəni 2 gün yuxusuzluqdan sonra gecə 2-3 saat yata bildim. Həmin gecə gözümün ağrısından deyil, başımın ağrısından yata bilmirdim. Çünki 2 gün yatmamışdım, hissiyatımı itirmişdim və beynim uçurmuş kimi hiss edirdim. Yəni o gecə ona görə yata bilmədim. Səhərə yaxın 2-3 saat yata bildim və bu mənim üçün həqiqətən də çox böyük cənnət kimi bir şey idi. Ondan sonraki gün artıq gözümün şişi oturmağa başladı. Yəni gözümün içindəki şiş də oturmağa başladı, amma qırmızılıq olduğu kimi qalırdı. Görməsi də yavaş-yavaş gəlməyə başladı. Və düşündük ki, ucu pis mərhələ getdi və hər şey ucu düzəlir, şiş oturur, gözümün içində şiş oturdu və s. və s. Yəni belə oldu müəyyən bir günə kimi. Biz yenə həkimə getdik, hər gün həkimə gedirdik, həkim hər gün yoxluyurdu, təmizləyirdi və s. Biz bütün analizləri verdik, bədənimdə yəni bu mikrob necə düşdü, haradan düşdü, onu araşdırmağa çalışdılar. Yəni bədənimdə hər yerimdən, yəni ağzımda gecik hər yerdən analiz verdim, amma heç bir yerdən heç bir şey çıxmadı, heç bir mikrob çıxmadı. Yəni həkimlər də qaldı ki, nə ola bilər, nədir bu belə. Və gözüm bu şəkildə şişi otursa belə, gözümün içində çox pis bir yara əmələ gəlibmiş, mən onu bilmirdim. Və həkim dedi ki, gözünün içində çox pis bir yara var və o çox təhlükəli ola bilər, ona görə sizi başqa bir xəstəxanaya yönəldəcəyik. Biz dedik ki, yəni bura yəni göz klinikasıdır. Burada hər şey gözlə bağlı, hər şey oluna bilər də. Yəni burada niyə olunmur? Dedik ki, yəni sizi ora göndərəcək, orada həkim baxacaq, narahat olmayın, reanimasiyada yatacaqsınız və s. dedilər. Bizi göndərdilər o Respublikanski xəstəxanaya başqa bir həkimin yanına. Və mən onda orada anladım ki, gözüm həqiqətən də daha da pis bir vəziyyətdədir və onlar məsuliyyəti götürmək istəmədilər. Nəsə biz həkimə getdik. Və mən israrla deyirdim ki, yox, gözüm düzəlir, heç nə yoxdur, artıq yəni görməm də yavaş-yavaş düzəlir, qızartı da dərmanlar tökəndə gedəcək, o şiş də demək olar oturub və s. Ucə həkimə getmirdim, reanimasiyada yatmaq istəmirəm, ay nə bilim, nə. Biz ora getdik və həkimi tapa bilmədik, mən axırda dedim ki, yox, üsə gedirəm, mən bezdim, ucə heç oturmaq, xəstəxananın üzü görmək istəmirəm. Və mama dedi ki, son anda dedi ki, deyəsən buradadır. Getdik orada, gördük ki, həkimin otağı oradadır. Həkim üstdən baxdığı zaman dedi ki, çox bir ciddi bir şeyə oxşamır. Amma aparatla baxandan sonra
gördü ki gözümün içinde çok büyük bir yara var. Yani evvelki o en pis vaziyet, en pis vaziyet değilmiş. Bu vaziyet daha da pisiymiş. Çünkü o yara içeride daha da büyümeye başlayıkmış ve biraz daha gecikseydim, hemen günüme hekime gitmeseydim gözümün hılas olması mümkün olmayacaktı. Hekim bize dedi ki, yani ben size garanti verebilmem dedi ki gözünü tam sağaltabilir. Çünkü gözünün içindeki yara gerçekten de çok pistir ve bu gözüm ışığa hiçbir reaksiyon vermir. Yani ki bilirsiniz ki göz ışık olduğu zaman içerideki bebek balacalaşır, karanlıkta büyür. Ben de ama öyle değildi. Yani bu göz bebeği olduğu kimi kalmıştı ve ışık olduğu zaman reaksiyon vermedi de o daha da tehlikeli bir şeymiş, ben onu bilmirdim. Ve bana çok ciddi ve çok ağır bir iğneler, dermanlar, sistemler vesaire yazdı, eve gönderdi. Ve 2 günden sonra Covid testi çıkandan sonra yani mesela yatmak için çağırdı. Bugün artık bilmiyorum hastalığımın neçinci günüydü. Bugünden artık hastanede yatacağım. Sesim yavaş yavaş düzelmeye başladım. Yani bugünden artık dünenden diyebilirim ki şu gözüm çok daha yaxşı olmaya başladı. Hatta bu gözüm hasta olmayan gözümden daha yaxşı görmeye başladı. Gerek ahır nece olur. Sabah hekimden danıştım, eğer çok vacip olmasa burada kalmak, bir saniye bile burada kalmak istemiyorum. Hasta olduğum zaman da bile çok nazlı olurum. Yani nazım çekeceği bir adam olmasını istiyorum ama burada niye tek kaldığım için özümü çok da yakışı hissedemiyorum. Ama ben her geçende özü hiç ümidimi itirmedim. Yani oturup ağlamadım ki afisi benim gözüm gitti. Gözümden ümidimi itirmedim yani. Özümü beyinde mental olarak sağlam sakladım ki. Yani mental olarak çöksem bilirdim ki belki de gözüm sağalmayacaktı. Çünkü hekimler bizi o kadar korkutmuşlar. Dedi ki senin gözün gitti de yani gözünde yani sağ, hılas etmek çok çetin olur. Hatta biz önce mama falan diyordu ki hiç olmazsa estetik vaziyeti kalsın, görme azalsa bile veya görme geçse bile yani sonradan onu düzeltmek olardı. Yani en azından o gözün o vaziyeti bu şekilde kalsın yani. Bize hekim demişti ki o yara ilerlese göz akabilir vesaire vesaire. Şimdi gözüme iğne vurulacak yeniden. Hı? Gözüme iğne vurulacak yeniden. Of, Tunar sakinleş. Bir şey yoktu. Ve üzüm hayatımda ilk defa ki bu kadar tüklenip. Çok korkuyorum iğneden. Gözümün içine iğne vuruldu ve hayatımda bu kadar dehşetli bir manzarayla, bu kadar dehşetli bir şoktan rastlaşmamıştım. Demeli ben hekimin yanına gittim. Hekim gözümün içinden bu bebek hissesini, bebek değil de bu ak hissesinden iğne vurdu. Ve dedi, ben dedi ki gözü şişeceği ama oturacak, rahat olma. Ve ben düşündüm ki ondan önce de bu hisseden iğne vurmuştu ama içeriden vurmamıştı. Ben buradan iğne vuranda burası şişirdi böyle ama sonradan otururdu. Ben düşündüm ki o şekilde bir şişme olacak ve güzgüye hiçbir şekilde bakmamıştım. Hekim iğneni vurdu, dedi ki buranı bağla, o şekilde geç çünkü gözüm çok şişip dedi. Ve ben gözümün bu vaziyette olduğunu hiç düşünmemiştim. Lifte bindim. Lifte o şeyi gözümden götürdüm. Ve orada hayatımın şokunu yaşadım ve hayatımda gördüğüm en dehşetli manzaralarını gördüm. Hayatımda yaşadığım en korkulu şeyi yaşadım. Size bunu göstermek istemiyorum. Gözümün içine iğne vuruldu. Ağlaya da bilmirəm. Bu şekilde gözüm ağlaya da bilmirəm. Ne yiyeceğimi kalmıştım böyle. Orada bizde meçhul sıra var idi. Ve onu yanımda tutmuştum. Geçmeyin. Gözüm şişir. Oturana kim geçmeyin. Yani bu çok uşakça seslenebilir. Ama her gittiğimde çok pis korkmuştum. Hekim çok yakışı hekimiydi. İnanılmaz çok yakışı hekimiydi. Respublikanski Hastane'de Leyla Babayeva. Yani bura ünvanlarını koyacağım. Hiç kime hastaneye düşmeye arzulamaram asla ve asla. Ama hayatta bilmeye olmaz. Başımıza neler gelecek, neler olacak. Onu hiç vakit hiç kim bilebilmez. Benim gözümü hekimden insan vaziyeti, normal bir göz vaziyetine getirdi. Hekim özü böyle teəccübləndi ki de hem sana halal olsun hem bana halal olsun ki bu gözü kaytarabildik, düzeltebildik. Bu şekilde hal-hazırda da aslında muayenem devam ediyor. Gördüğünüz gibi gözümün içinde biraz yine kızartı var. Gözümde biraz şiş var. Bugün artık hastaneden çıkış günümde. Gözüm demek olur sağaldı. Şu hastaneden çıkarım sonunda. Ve bir daha buralara gelmek istemem çünkü çok... Uzunca sonra ucu ayrılmaya başlayacağım.
Biraz ben geldim, gezme. Özüne geldim. Ben ortak YouTube kanalı eleydi buranın. Ne? Demek bu videonun ancak bir kadrında sen varsın yani. Aa, o kadrı başa var. Şey Ali. Anlatacağım. Ya ama geçendi bu. Özü beklarım diyor. Ne şey diyeyim ben? Aha belli. Aha belli. Belli belli. Nişanlının çirkin olacak. Nişanlının çirkin olacak. Bu hastalık dönümünde hakikaten de çok şey anladım. Adi telefonla oturup böyle oynamak bile çok büyük bir şeymiş hakikaten de, onu anlamış oldum. Ben bu hastalık dönümü ərzində dostlarım benimle oldu. Hakikaten de yaxşı bir dostlarım oldu, onu anladım. Beni bir gün bile olsun, bir saniye bile olsun tek bırakmadılar. Onlara ne kadar teşekkür etsem azdı. Çünkü eğer onlar olmasaydı ben evde tek kalıp mental olarak da çökecektim. Dermanlarımı tökmek vesaire daha çetin olacaktı. Yemek pişirebilmeyecektim vesaire. Yani sağlamlığınızın kadarını bilin. Hakikaten de ben bunu çok yakışık anlamış oldum. Ben hatta deyirdim ki keşke korona olsaydım. Çünkü gözüm o derecede pis vaziyetteydi. Keşke korona olsaydım daha rahat atlatabilirdim. Hakikaten de daha rahat atlatabilirdim korona olsaydım. Ama görmemi itirmek gibi bir risk vardı. Yani çok büyük bir ihtimal vardı ki görmem gidecek, gözüm gidecek vesaire. Bu çok pis bir histi hakikaten de, ama hiç vakit buna inanmırdım. Yani inanmırdım ki mende böyle bir şey olacak, çünkü yani bu mümkün olabilmezdi. Yani gözüm mütlak ve mütlak sağalmalıydı ve böyle de oldu. Hiç vakit hastalandığınız zaman ümidinizi itirmeyin. Mental olarak beyinde, şuur altında özünüzü sağalttıktan sonra, özünüze orada yaxşı fikirler, yaxşı düşünceler ürettikten sonra inanın ki hiçbir problemde kalmır ve fiziki olarak sağalmak da daha da rahatlaşır. Benim bir yakın kohumum var, onunla danışarken bana dedi ki yani sen düşün, sen bunu niye yaşıyorsan, yani sen bunu sebepsiz yere yaşamış olmazsan, yani bunun mutlak bir sebebi olmalıydı. Ve o zaman düşündüm ki yani doğrudan da mutlak bir sebebi olmalıydı, yani ben bundan nasıl anlamalıyım, buradan nasıl ders çıkarmalıyım ki gelecekte yine aynı şeyler yaşamayayım. Ve onları sizinle paylaşmak istedim. İnanın ki sağlamlık her şeyden önemlidir. Yani dünyanın en büyük nimeti bile olsa, hayatta en çok etmek istediğiniz bir şey olsa bile, hayatta en çok nail olmak istediğiniz nailiyet olsa bile, onu elde etseniz bile, inanın ki sağlamlığınız olmadığınız müddetçe bunun hiçbir önemi kalmır. Bundan sonraki videolarda sizinle çok büyük bir haberi paylaşacağım. İller sonra istediğim bir məqsədimə çatdım. Həmin məqsədə çatdığım vaxtda belə bir şeylə qarşılaşdım və anladım ki əslində sağlamlığım daha önəmliymiş və o zaman dedim ki hər şey geçsin, o məqsədimə belə çatmayayım. Yəni tək ki sağalım, tək ki normal bir həyata qayıdım, tək ki bu gözümlə görə bilim, tək ki bir iş görə bilim, əlimi bu gözümü bağladığım zaman bu gözümlə əlimi görə bilim. Mənim üçün bu yetərlidir. Yəni sağlamlığından önəmli heç nə yoxdur. Bu şəkildə bunların hamısını sizinlə paylaşmaq istədim. Ümid edirəm çox sıxıcı olmadı. Bütün video boyu danışdım bilirəm. Amma bu bir hekayə olduğu üçün bunu bu şəkildə sizə anlata bilərdim. Bundan sonra artıq YouTube-a yavaş-yavaş geri dönməyi düşünürəm. Və çox daha maraqlı videolar gələcək. Sizinlə çox daha həyəcanlandığım şeyləri paylaşacağım növbəti videolarda. Ona görə də kanala abunə olmağı unutmayın. Daha yaxşı başqa yerlərdə, başqa məkanlarda sizinlə videolar paylaşacağım. Bu qədər. Videoya baxdığınızda görə çox sağ olun. Növbəti videolarda çox qısa bir zamanda çox sürpriz videolarla görüşənə qədər özünüzə yaxşı baxın. Növbəti videoda görüşənə qədər. Artıq buralardayım. Artıq YouTube-a geri döndüm. Bye bye.